Neftçala'da taksi dereye yuvarlanıp, sürücü yaralanıp. Hadise bugün gün orta saatlerinde Salyan Neftçala avtomobil yolunun rayonun Kürqarabıcaq kəndinin ərazisindən keçən hissəsində qeyd alınıb. Belə ki, Bakının Yasamal rayon sakini 47 yaşlı Şahin İsmailov idarə etdiyi avtomobillə hərəkətdə olarkən yolun döngə hissəsində idarə etməni itirib. Nəticədə avtomobil aşaraq yoldan 50 metr aralıya düşüb. Hadise zamanı sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı Neftçala rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı Neftçala rayon polis şöbəsində araşdırmalar aparılır. Gültəkin Əliyeva, Aydın Yavərzadə, Dünya TV.